Salam dəyərli futbol həvəskarları, bir neçə gün fasilədən sonra yenidən sizin xidmətinizdəyik. Gündəmdə çox maraqlı xəbərlər var. Formula 1 Azərbaycan Grand Prix-sinin, Bakı Grand Prix-sinin qalibi məlum olub. Bundan əlavə, Qarabağ komandası ilə bərabər adı hallanan Trabzonsporun hücumçusunun Qarabağa gəlib-gəlməcəyi dəqiqləşib dəyərli dostlar. Bundan əlavə, Qarabağ hansı futbolçulara təklif göndərib, bu barədə sizlərə məlumat verəcəyik. Qəbələ Səbail və Zirə Turan Tovuz masları artıq başa çatdı. Azərbaycanı Avrokuboklarda təmsil edəcək komandaların adına böyük mənada aydınlıq gəlib artıq. Elmar Baxşıyev Qəbələdən ayrılacaqmı? Hollandiya Kubokunun qalibi bəlli olub. Beşiktaş Qaltasaray üzərində qələbə qazandı. Okan Buruk Qaltasarayın çempion olacağını iddia etdi. Manchester City liderliyə yüksəldi. Mahir Əmrəlinin klubu Dinamo Zagreb komandası Xorvatiya çempionu oldu. Sabah Qarabağ və Neftçi komandaları qarşı-qarşıya gələcəklər. Bütün bu məlumatlar və digər gündəmdə olan ən maraqlı və ən son xəbərləri sizin nəzərinizə çatdıracaq. Sona qədər videonu izləməyi və şərhlər bölümündə xəbərlərə uyğun fikirlərinizi yazmağınızı rica edirik. Həmçinin kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun ki, bütün xəbərlərdən xəbərdar olasınız. Bugün Azərbaycanda keçirilən Formula 1 Bakı Grand Prix-sinin qalibi bəlli olub. Dəyərli dostlar, bu barədə sizlərə məlumat vermək istəyirəm. Ekrana da görüntüləri gətirək, dəyərli dostlar. Və artıq Bakı Grand Prix-sinin qalibi bəlli olub. Bu barədə sizlərə məlumat verək. Red Bull Racing komandasının pilotu Sergio Pérez ikinci dəfə Formula 1 Azərbaycan Grand Prix-sinin qalibi olub. Meksikalı pilot cari mövsüm və Bakı şəhər halqasında ikinci, kariyerasında isə altıncı qələbəsini qazanıb. Daha ətraflı digər proqramlarda sizlərə məlumat verəcəyik, dəyərli dostlar, Formula 1 ilə bağlı paylaşacağımız proqramlarda. Və Qarabağla adı hallanan Fodo Köyta Qarabağa gələcəkmi? Bu barədə Qarabağ komandasının mətbuat xidmətinin rəhbəri Gündüz Abbaszadə açıqlama verib. Türkiyə mətbuatında Qarabağın Trabzonsporun futbolçusu Fodo Köyta ilə maraqlandığına dair məlumatlar yayılıb. İddia olunub ki, Ağdam təmsilçisi yayda bu transferi reallaşdırmaq istəyir. Qarabağın mətbuat xidməti rəhbəri Gündüz Abbaszadə isə açıqlamasında yayılan məlumatlara münasibət bildirib, o hələlik heç bir futbolçuya təklif göndərmədiklərini deyib. Hazırda transfer çalışmalarımız yoxdur. Qarabağ mövsümün qalan hissəsini düşünür. Mövsüm başa çatandan sonra transfer çalışmalarımıza başlayacağıq. Biz heç kimə təklif göndərməmişik deyə Qarabağın mətbuat xidməti rəhbəri Gündüz Abbaszadə bildirib. Hazırda icarə əsasında Türkiyənin Qasımpaşa klubunda çıxış edən 33 yaşlı futbolçunun Qara Dəniz təmsilçisi ilə 2024-cü ilin yayına qədər müqaviləsi var. Bu məlumatda sizin nəzərinizə çatdıraq. Bugün Azərbaycan Premier Liqasında olduqca vacib iki qarşılaşma baş tutdu. Qəbələ komandası Səbail komandası üzərində 4-2-lik qələbə qazandı. Misli Premier Liqasının 32-ci turu davam edir. Qeyd edim ki, qolları Roman Machado 21-ci dəqiqədə, Petro Stajuk 37-ci dəqiqədə avtogol, 2-0 qəbələ önə çıxır. Və 49-cu dəqiqədə Əyyub Allaş hesabı 3-0-a çatdırır. Bundan sonra Ruslan Hacıyev cavab qolu vurur. 3-1, Mirabdulla Abbasov isə 84-cü dəqiqədə hesab arasındakı fərqi minimum endirir. Buna baxmayaraq 90+4-cü dəqiqədə Roman Machado Qəbələ komandasının 4-cü qolunu bu oyunda özünün deməli 2-ci qolunu vurur və beləliklə Qəbələ komandası qələbə qazandı. Digər görüşdə Zirə və Turan Tovuz qarşılaşması dəyərli dostlar hal-hazırda davam edir son dəqiqələrdir. 3-1 hesabı ilə Zirə komandası məğlub olur hal-hazırda. Qeyd edim ki, 3-cü dəqiqədə Şəhrər Əliyev hesabı açdı. Nathan Odova 57-ci dəqiqədə fərqi bir qədər də artırdı. 60-cı dəqiqədə isə Roderick Miller hesabı 3-0 Turan Tovuzun xeyrinə dəyişdi. Yalnız 86-cı dəqiqədə Loris
Prognoz, Zirənin təsəlli qolunu vurdu və beləliklə artıq Zirə komandası ilə Qəbələ komandası arasında 6 xallıq fərq yaranır. Qəbələ komandası hal-hazırda 4-cü pillədə qərarlaşıb və 48 xalı var. Zirənin isə 5-ci pillədə 42 xalı var, dəyərli dostlar. Bu isə o deməkdir ki, Qəbələ komandası bizi Avrokuboklarda təmsil edəcək 4-cü komanda olacaq. Buna artıq əminliklə demək olar. Çünki Qəbələ Kubokda da Qəbələ komandası finala yüksəlib. Əgər Kubokda qalib olarsa, birbaşa Avrokuboklara vəsiqə qazanacaq. Hətta Kubokda Neftçi qalib gəlsə, o zaman Azərbaycan Premier Liqasında 4-cü komanda Avrokuboklarda bizi təmsil edəcək ki, artıq Qəbələ komandasının 4-cü Azərbaycan Premier Liqasında 4-cü pilləni təmin etdiyini deyə bilərik. Beləliklə, Azərbaycanı Avrokuboklarda təmsil edən 4 komandanın adı bəllidir. Qarabağ, Sabah, Neftçi və Qəbələ komandası. Bu arada onu da qeyd edim ki, Sabah, deməli, Qarabağ və Neftçi komandaları qarşı-qarşıya gələcəklər, dəyərli dostlar. Və bu görüşdə, əgər Qarabağ komandası məğlub olarsa, çempionluğu sual altına düşə bilər. Çünki Sabah komandası xal fərqini kifayət qədər azaldıb. Hal-hazırda cədvələ diqqət yetirsək, Qarabağın 78, Sabahın 74 xalı var. Qarşıda isə hələ ki 4 tur var, dəyərli dostlar. Sabah əgər Qarabağ komandası xal itirsə, Sabah komandasının çempion olmaq şansları yüksəlir və beləliklə Qarabağın çempionluğu sual altına düşə bilər. Ona görə Qarabağ Sabah yəqin ki, qələbə üçün meydana çıxacaq. Siz nə düşünürsünüz? Sabah hansı komanda qalib gələcək? Neftçi yoxsa Səfər komandası, Qarabağ komandası hansı qalib gələcək? Bu barədə öz fikirlərinizi şərhlər bölümündə yazmağınızı rica edirəm, dəyərli dostlar. Dünya futbolunda nələr baş verir? Bir də ona nəzər yetirək. Dünən Hollandiya kubokunun qalibi bəlli oldu. Niderland kubokunda Ajax və PSV komandaları qarşı-qarşıya gəldilər. Oyun 1-1 hesabı ilə yekunlaşdı. Penaltılar seriyasında isə 3-2 hesabı ilə deməli PSV komandası qalib gəldi və Hollandiya kubokunun qalibi bəlli oldu. Türkiyə Super Liqasında dəyərli dostlar Beşiktaş komandası Qalatasaray komandası üzərində 3-1-lik qələbə qazandı və bu qələbə artıq Qalatasaray komandasının çempionluğunu bir qədər şübhəyə salır. Hal-hazırda Fənərbaxça və Qalatasaray komandalarının xalları arasında cəmi 3 xal fərq var və bu artıq çempionluq uğrunda yarışın qızışdığını göstərir. Eyni zamanda Beşiktaş komandası da artıq onların bir addımlığındadır. Son turlar olsa da çempionluq uğrunda yarışın gərgin keçəcəyi indidən bəllidir. Qalatasaray komandasının baş məşqçisi Okan Buruk isə çempionluğu heç bir komandaya verməyəcəklərini və çempionun Qalatasaray komandası olacağını bildirir. Siz nə düşünürsünüz? Türkiyə Super Liqasının qalibi hansı komanda olacaq? Qalatasaray, Beşiktaş, Fənərbaxça. Bu barədə öz fikirlərinizi şərhlər bölümündə mütləq yazın. İngiltərə Premier Liqasında Manchester City gözlənilən liderliyi ələ keçirdi, dəyərli dostlar. Artıq Arsenal komandası ikinci yerə yuvarlandı. Manchester City'nin ehtiyatda da oyunların olduğunu nəzərə alsaq, artıq Manchester City'nin İngiltərə Premier Liqasının qalibi olduğunu bəlkə də indidən demək olar. Hadisələri qabaqlamayaq, amma ilkin baxışdan belə görünür ki, Manchester City İngiltərə Premier Liqasının qalibi olacaq. Siz də öz fikirlərinizi yazın. Arsenal yoxsa Manchester City İngiltərə Premier Liqasının qalibi olacaq. Mahir Əmrəlinin ex-klubu və yaxud hal-hazırda onsuz da Mahir Əmrəli Dinamo Zagreb məxsusdur. Sadəcə icarə əsasında hələ ki, Konya Sporda çıxış edir. Dinamo Zagreb komandası növbəti dəfə, deməli, Xorvatiya çempionu olub. Artıq 17-ci dəfə Xorvatiya çempionluğunu qeyd edib Mahir Əmrəlinin məxsus olduğu Dinamo Zagreb komandası. Qeyd edək ki, Mahir Əmrəli bu klub ilə 4,5 illik müqavilə bağlamışdı 2020-ci ilin yanvar ayında. Hal-hazırda Türkiyənin Konya Spor Klubunda çıxış edir icarə əsasında. Və sonda, dəyərli dostlar, sizlərlə sağollaşmazdan öncə bura qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Ekranda gördüyünüz videolardan birini seçib izləyə bilərsiniz. Sağ olun, sağlıqla qalın.